Deyirəm bu narkoman yenə də yuxudan durub mənim adımı çəkir və deyir ki, mamarozalıq eləmişəm. 100% səni, yanındakiləri, əzizlərimi satmışam kiməsə. Bu sözlərə görə cavab verəcəksən. Sənin kimi narkomanlar bugünə qədər bu xalqa özünü mələk kimi sığışdırıb, soxuşdurub. Nənövün ruhu da fırlanır o qəbirdə, nənövün ruhu. Sən heç olmasa danışmaya bədbəxt. Dişlərinə bax, bir damarlarına bax, bir özünü göstər ki, sən neynirsən, necə eləyirsən, nə təriyirsən. Və sənsən ki, deyən ki, narkomanlar yaxşı oğlanlardır. Onların içində yaxşı oğlanlar var və buradan da deyirsən ki, polislərimiz, sənin kimi narkomanlar qurban olsun bizim polislərimizə. Bəli, mən devlətimə güvənirəm. Sən lotlara güvənirsən hansılarasa. Hansılarınsa mənə söz göndərməksə, qorxularından da heç kim mənə zəng vurmur. Səninlə işləyən ağlı olmayıb. 2 ay işləmişəm, sənin də yanında heç bir ayıb işim yoxdur. Ay bədbəxt. Özün deyirdin ki, mən filan kəslərlə belə eləyim, filan kəslərlə elə. Yaxşı cavabı sən Zaur verdi ki, ona buna dedin ki, efirə çağır. Efirləri bəyənməyən adam, qadın adına ləkə olan bir insan, qadınlıqdan xəbəri olmayan, lizbiyankalığı eləyən, bilmir iday, narkoman olan adam efirləri bəyənmirsə Zaura niyə deyib ki, gəlim efirə? Ona görə dilivi nə qədər qısa saxlayacaqsan, hər danışdığın sənindir. Bu show biznesdə yoxsan deyə 0 dərəcəsindədirsə yanırsan. Yandığına görə də danışırsan. İşlərimə bax yerindədir, səninkilər amma yox. Bunlar nəyin əlamətidir? Ay cəmaat, biz elə deyin, biz bilək. Bunlar normal sağlam diş tökülmələridir. 1 ildir bu məxluq hardaydı. Hallanıram, zırranıram, nə bilim neyim. Sən bu ölkədə kimsən? Sən bu ölkədə hansı göstəricisən? Üz qarası mənə deyirsən, sən nəslivin üz qarasısan ümumiyyətcə. Yenə də deyirəm, bu ölkədə Azərbaycan xalqına məsləhət verəcək ən axırıncı qadın sənsən. Ləyaqətsizsən, şərəfsizsən, namussuzsan, sənin hansı namusun var? Deyirsən, mənim ərim filan ki, hansı ərin ay qız çıxardı narkoman ərivi cəmaatın qabağına görə. Öz tayındır da oturmuş evdə hallana gəzirəm, zırrana gəzirəm. Hər sözüvə görə sənin məhkəməyə verəcəyim. Düt gələcəksən, ayıq olsun, məhkəmələrə gələcəksən. Danış, səndən də qorxan sənin tayın olsun, sənin ərvin tayı olsun.